Bizim gənclər ilk növbədə dünyəvi dövlətdə yaşayırlar və bu ideyalarla da yaşamalıdırlar. Hər bir gəncə müraciət etmək istəyirəm ki, bu dünyəvilik ideyalarını rəhbər tutsunlar. Azərbaycanın gələcəyi xoşbaxt olmalıdır və məhz bu gənclər sabah Azərbaycanın dövlətinin əsaslarını təşkil edəcəklər. Onlar dövlətçiliyimizi, vətənimizi qoruyacaqlar və arzu edirəm ki, onlar hər zaman ulu öndərimiz Heydər Əliyev tərəfindən qoymuş ideyalar əsasında yaşasınlar, bu ideyalara sadiq olsunlar. Dini ekstremizm, dini radikalizm və digər negativ hallar əlbəttə ki, bizim cəmiyyətimizə xas deyil. Və gənclər də bu təbliğatda, bu işlərdə çox aktiv olmalıdırlar. Dini radikalizm, ekstremizmlə bağlı Azərbaycan dövlətində bütün normativ hüquqi aktlar mövcuddur. Onların təkmilləşdirilməsi ilə bağlı hal-hazırda parlamentimiz bu məsələlərə baxır, təşəbbüslə çıxış edib.